Hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində 142 nömrəli marşrutun dayanacağına yaxın yeni təmirli 2 mərtəbəli həyət evini təqdim edirik. Dəyərli izləyicilər, evimizin də qiymətini videomuzun irəliləyən dəqiqələrində sizin nəzərinizə çatdıracağıq. Ən əsası odur, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Çox sərfəli bir qiymətə satılır. Dəyərli izləyicilər, gördüyünüz kimi geniş həyət yanı sahəsi var. Deməli, həyətin giriş darvazasıdır burada dəyərli izləyicilər və birinci mərtəbədə qaraj üçün yer nəzərdə tutulub. Evimiz deməli mərtəbə arası da manat betondur dəyərli izləyicilər və gördüyünüz kimi aşağı hissədə manat betondur və yuxarı hissədə monolit betondur. Çox keyfiyyətlə tikilibdir. Həqiqətən bazar qiymətindən ucuz verir dəyərli izləyicilər. Arxa hissəsində də 1 metr 50 sm yer nəzərdə tutulub. Gördüyünüz kimi rahat keçmək olur arxasına. Tam cütdaşla tikilib. Evin tikintisi keyfiyyəti gördüyünüz kimi çox keyfiyyətlə tikilib və burada da böyük bir dənə otaq buradadır. Yenə də burada öz həyətinə baxır, arxa hissəsindədir. Qarşı tərəfdən də gördüyünüz kimi yenə öz həyətinə baxır. İstəsəz ara hissəni bölüb burada hamam otağı, mətbəx və yataq otağı da təmir edib istifadəyə verə bilərsiniz və burada da gördüyünüz kimi yenə də ara hissəni bölüb dəyərli izləyicilər, burada növbəti bir yataq otağı və bir qonaq otağı da təmir edib istifadəyə vermək mümkündür. Gördüyünüz kimi də geniş həyət yanı sahəsi var və evimiz marşrut xəttinin düz yaxınlığında yerləşir. Deməli, marşruta çox yaxındır dəyərli izləyicilər. Qiymət də 77 min manatdır. Tam kupçalı bir evdir. Hündür bir ərazidə yerləşir. Asfalta yaxın bir yerdə dəyərli izləyicilər. Market, məktəb, marşrut evin düz yaxınlığındadır. Və burada da gördüyünüz kimi ikinci mərtəbədə giriş dəhlizdəyik. Dəhlizin girişindən sağda da mətbəximiz var. Gördüyünüz kimi bax burada mətbəxdir. Çox işıqlı bir evdir və girişin sol hissəsində qonaq otağımızdır. Burada isə hamam otağıdır, döşəmə istipoldur və növbəti bir yataq otağıdır. Pəncərəsi birbaşa öz həyətinə baxır dəyərli izləyicilər. Həqiqətən çox işıqlı bir evdir. Bu isə növbəti bir yataq otağımızdır. Gördüyünüz kimi də ölçüləri də kifayət qədər genişdir. Evimizin qiymətini yenə nəzərinizə çatdıraq. 77 min manatdır. Real alıcı olsa qiymətdə endirim olacaq.